təsəvvür edin. İllərlə hər gün eyni saatda uyanırsınız, hər qaydaya əməl edirsiniz və qüsursuz bir karyera qurursunuz. Hər şey tam nəzarətinizdədir yəni. Bəli, hər şey sizin nəzarətinizdədir. Hər şey riyazi bir dəqiqliklə hesablanıb. Sonra isə yağışda islanmış bir qadın sizə sadəcə bir cümlə deyir və siz bircə saniyənin içində bütün o qurduğunuz həyatı, karyeranızı, prinsiplərinizi məhv edirsiniz öz əllərinizlə. Çox qorxulu ssenaridir. Düzdür. Niyə insan zehni belə işləyir? Baxın, bugünkü dərin təhlilimizdə məhz bu sualın cavabını axtaracaq. Əlimizdəki mənbə çox qeyri-adi və dramatik bir mətindir. Deməli, bu Carmen adlı müasir film adaptasiyasının stenoqramıdır. Aha. Missiyamız isə sadəcə növbəti bir cinayət hekayəsinin xülasəsini vermək deyil. Biz qaydalara tam tabi olan, son dərəcə rasional və intizamlı bir insan zehninin vəsvəsə və ehtiras qarşısında necə kərpiş-kərpiş çöktüyünü anlamağa çalışacağıq. Yəni bir növ psixoloji dekonstruksiya edəcəyik. Tamamilə. Söhbətimizin mərkəzində həbsxanada olan keçmiş bir polis işçisinin həkimə etdiyi qaranlıq etiraflar dayanır. Siz heç həyatınızı qüsursuz planlaşdırdığınızı düşündüyünüz an, bir saniyəlik qərarla hər şeyin necə alt-üst ola biləcəyini təsəvvür etmisinizmi? Bugün məhz o qırılma nöqtəsini araşdıracaq. Və bu etiraflar bizə bir insanın öz daxili qanunlarının, əxlaq kampasının necə parçalandığını çox açıq şəkildə göstərir. Bu sadəcə asayişi qoruyan birinin sıradan bir cinayətkara çevrilməsi hekayəsi deyil yəni. Bu, daxilindəki xaosu, nizam-mintizam maskası altında gizlədən bir insanın o maskanı itirməsinin anatomiyasıdır. Çox gözəl dediniz. Gəlin o maskanın ilk çatladığı anlara, katalizatorun işə düşdüyü nöqtəyə gedək. Hekayəmizi danışan bu polis işçisi elə-belə hər hansı bir sıravi əməkdaş deyil. Aha, o karyerasında yüksəlir. Düzdür. O, serjant rütbəsi almağa hazırlaşır. Mənbədə çox maraqlı, incə bir detal var. O, yeni paqonlarını artıq alıb və güzcü qarşısında onları çiyninə qoyaraq həvəslə özünə baxır. Özünü ayıq, icraçı və nümunəvi biri adlandırır. Yəni, ideal bir dövlət məmuru obrazı. Bəli. Hər şey qaydasındadır. Lakin onu qadın məhbusların çalışdığı tütün fabrikinə keçirirlər. Orada hava həmişə ağır tütün qoxur. Bu qoxu insanın dərisinə, paltarına hopur. Təsəvvür edin o sıxıcı mühiti. O, bu mühitdə məhkumlar arasında Carmen ləqəbli bir qadınla qarşılaşır. O fərqli bir xarakterdir. Carmen qaraçı kimi fala başan, sistemə qətiyyən tabe olmayan və digər məhkumların nifrətlə siçovul deyə adlandırdığı biridir. Bilirsiniz, o siçovul sözü burada heç də təsadüfi deyil. O, məhkumların qurduğu o qeyri-rəsmi daxili iyerarxiyaya belə tabe olmur. Polis özünü bu fabrikdə qadınların və cinayətkarların arasında qətiyyən itirmir əslində. Aha, o özünü üstün görür. Tamamilə. O, qanunun, nizamın tək təmsilçisidir və hər kəsə yuxarıdan aşağı baxır. Çünki bilir ki, arxasında dövlətin gücü və yazılmış sərt qaydalar var. Amma Carmen o qaydaların işləmədiyi yeganə anomaliyadır. Amma gözləyin, axı o bütün günü cinayətkarlarla, qatillərlə, oğrularla işləyir. Bəs niyə məhz Carmen o qırılmanı yaradan anomaliyaya çevrilir? Qırılma nöqtəsi çox qəribə, hətta deyərdim ki, absurd bir şəkildə baş verir. Carmen ondan nəsə xahiş etmir, diz çöküb yalvarmır. Yox, o sadəcə danışır. Bəli, o sadəcə öz keçmişindən danışır. Deyir ki, yetimxanada böyüyüb, heç kimi yoxdur və ən əsası niyə həbs olunduğunu izah edir. Payızda, yağışlı bir havada çox üşüyüb və sadəcə isinmək üçün mağazadan bahalı bir gödəkçə götürüb geyinib. Bir norkamanti. Çox sadə və bəlkə də uydurma bir hekayədir. Düzdür. İdis deyir ki, yenidən o zonaya, o dəmir barmaqlıqlar arxasına qayıtmaqdansa ölməyə üstün tutur. Polisdən xahiş edir ki, onu vursun. Və bu nümunəvi, intizamlı polis onu qəsdən əlindən buraxır, qaçmağına şərait yaradır. Vay. Bir anda hər şeyə atır. Mən bu polisi tamamilə xətasız işləyən bir Excel cədvəlinə bənzədirəm. Carmen isə o sistemə düşən və bir saniyədə bütün düsturları məhv edən virusdur. Amma axı bu adam illərini intizama həsr edib. Necə ola bilər ki, yağışda islanmaqla bağlı qısa, yəni dediyiniz kimi, bəlkə də tamamilə uydurma bir hekayəyə inanıb,
karyerasını bir saniyədə yandırır? Doğrudan mı o qədər sadəlöflü idi? Mən deməzdim ki, bu sadəcə sadəlöflükdür. Çünki biz çox vaxt başqalarına kömək edərkən və ya onları xilas edərkən bunu sırf onların yaxşılığı üçün etdiyimizi düşünürük. Lakin psixologiyada yaxşı məlum olan bir anlayış var. Xilaskar kompleksi. Bu tamamilə fərqli işləyir. Aha, maraqlıdır. İnsanlar çox vaxt kimisə xilas edəndə bunu əslində özlərini güclü hiss etmək üçün edirlər. Carmen polisin qarşısına təhlükəli bir cinayətkar kimi yox, zəif, kimsəsiz, mərhəmətə möhtac bir qurban kimi çıxır. O cümləyə fikir verin. Ya məni xilas et, ya da öldür. Ciddi manipulyasiyadır. Tamamilə. Carmen mütləq hakimiyyəti, həyat və ölüm qərarını polisin əllərinə verir. Bu, polisin qürurunu inanılmaz dərəcədə oxşayır. O an polis özünü sadəcə bir dövlət məmuru kimi deyil, bir insanın taleyini həll edən bir tanrı kimi hiss edir. Carmen əslində polisin sərt qaydalarının altındakı o nəhəng egonu hədəf alır. Yəni o qadını xilas etdiyini düşünərkən, əslində öz daxili ehtiyacını, o tanrı olmaq arzusunu təmin edir. Özünü də bilmədən uçurma atır. Bəli, bu onun qürurunun ona oynadığı bir oyundur. Təbii ki, bir dəfə qaydanı pozmaqla hekayə bitmir. İntizamlı polis çox qısa zamanda xaosun tam mərkəzinə çəkilir. Mənbədə biz bu prosesin necə mərhələ-mərhələ, addım-addım baş verdiyini görürük. O cinayətkarı azad etdiyi üçün o çox sevdiyi paqonları ala bilmir. Rütbəsini itirir, sıravi vəzifəyə salınır. Sonra Carmeni Donskaya 16 ünvanında tapır. Bəli, və ora gedərkən özünü inandırmağa çalışır ki, güya qadını həbs etməyə gedir. Doğrudan. Özünü aldadır yəni. İnsanın özünü aldatmaq qabiliyyəti həqiqətən heyrətamizdir. O hələ də əsl polis olduğuna inanmaq istəyir. Amma həbs etmək əvəzinə gedib onunla yaşamağa başlayır. Və bu sadəcə romantik bir qaçış deyil, bu tam bir daxili çürümə prosesidir. Həyatı kabusa çevrilir. Carmeni evdə qaçaqmalçılıqla məşğul olur, şübhəli, qaranlıq adamlar gəlib gedir, polis isə bütün bunlara səssizcə göz yumur. O, artıq o mühitin bir parçasına çevrilir. Təsəvvür edin, nizam-intizama öyrəşmiş bir adam gecələr cəmi 2 saat yatır. İşdə yuxusuzluqdan yıxılacaq hala gəlir. Gözlərinin altı qaralır. Hətta asayişi qorumalı olduğu halda cinayətkarların gəmilərdən qaçaqmalçılıq yüklərini boşaltmasına kömək edir. O sadəcə göz yumur, aktiv şəriklərdən birinə çevrilir. Bu nöqtədə onun sərhədləri tamamilə yox olur. O niyə bu alçalmaya və dözülməz şəraiti razılaşır? Çünki o öz kimliyini, egosunu Carmenin əlində saxlamağa bağlayıb. Sahiblənmək istəyir. Bəli, o qadına nəzarət edə biləcəyini, onu tamamilə özününküləşdirə biləcəyini düşünür. Asayiş keşikçisi kimi illərlə hər kəsi itaətkar görməyə öyrəşmiş bir zehin düşünün. İndi həmin o nəzarət ehtiyacını tamamilə yabani bir emosional sferaya tətbiq etməyə çalışır. Amma Carmen yabanıdır. Daha sonra hekayəyə Carmenin keçmiş sevgilisi və şəriki olan Krivoy, yəni əyri ləqəbli bir şəxs daxil olur. Təsəvvür edin, o intizamlı polis indi sevgilisi və onun keçmiş cinayətkar sevgilisi ilə birlikdə dağlarda gizlənir. Çox absurd bir üçlük yaranır. Dəqiq. Onlar polisdən qaçırlar, bir çantada çoxlu pulları var, amma dağda, mağarada donaraq və acından ölərək yaşayırlar. Polis etiraf edir ki, o qadının keçmişinə, gələcəyinə, bədəninin hər hüceyrəsinə sahib olmaq istəyirdi. Baxın, ən maraqlısı da buradadır. O, qadını azadlığa buraxır, amma eyni zamanda ona tamamilə sahib olmaq, onu öz dünyasının dar çərçivəsinə salmaq istəyir. Bu, azad bir quşu xilas edib, sonra onu kiçik bir qəfəsə salmağa çalışmaq kimidir. Tam olaraq. Bu, sanki Formula 1 yarış avtomobili alıb, onu supermarketin parkingində saatda 20 kilometr sürətlə sürməyə məcbur etmək kimidir. Nəticədə o mühərrik mütləq partlayacaq. Sizin bu Formula 1 bənzətməniz vəziyyətin o psixoloji özəyini tam açır. Biz burada sahiblənmək duyğusu ilə əsl sevgi arasındakı o böyük fərqi görürük. Hekayəçi özü də etiraf edir ki, bəlkə də bu hiss heç sevgi deyildi, başqa, daha əzab verici bir şey idi. Aha. Çünki Carmen tatarca danışır, qaraçıca danışır, hər kəslə dil tapır. O, heç bir yerə və heç kimə aid deyil. O, məhdudiyyətləri ümumiyyətlə tanımayan xaosun təcəssümüdür.
Polis isə o xaosu ram etməyə çalışır. O düşünür ki, fədakarlıq etdikcə, hər şeyindən keçdikcə qadın ona daha çox bağlanacaq və nəhayət onun o qurduğu qaydalara tabe olacaq. Partlayış isə çox acınacaqlı bir formada baş verir. Nəzarəti itirdikcə ehtiras açıq-aşkar təhlükəyə, ən əsası isə insanlıq liyaqətinin fiziki məhvinə çevrilir. İşlər elə bir absurd hala gəlir ki, Carmen yeni və çox zəngin bir hədəf tapır. O hədəfə apelsin, yəni portağal deyirlər. Hə, bu çox maraqlı hissədir. Carmen bu adamı soymaq üçün onunla sevgili kimi davranır. Bəs bizim sabiq serjantımız, o qürurlu polis nə edir? O, qısqanclıqdan bu plana elə bir şəkildə qoşulur ki, dinləyəndə adamın sözün düzü qanı donur. O, küçədə nəhəng bir portağal maskotu, yəni o axmaq, gülünç reklam kostyumunu geyinərək onlara casusluq edir. Tam bir faciə deyəni. Bəli, bir zamanlar forması və paqonları ilə qürur duyan o adam, indi küçədə nəhəng, gülümsəyən bir portağal kostyumunun içində tərləyir, sevdiyi qadının başqa bir adamla necə əyləndiyini izləyir. Bu artıq kimliyin tamamilə yox olması deyilmi? Bu alçalmanın ən dib nöqtəsidir və onun əvvəlki mənliyinin tam ölümüdür. O artıq qanun keşikçisi deyil, sıravi intizamlı bir vətəndaş da deyil, o sadəcə asılılıqdan əziyyət çəkən və növbəti dozasını almaq üçün hər cür alçalmağa razı olan bir narkomana bənzəyir. Çox doğru müqayisədir. Onun dozası isə Carmenə yaxın olmaq, onu uzaqdan da olsa izləmək, həyatında kiçik də olsa bir yer tutmaqdır. Başqa heç nə maraqlı deyil ona. Və o qısqanclıq, o daxili əzab sonda partlayır. O, Krivoyu, yəni Carmen'in şərikini öldürür. Tam mənasıyla cinayətkar olur. Sonda bu zəngin adamın evini soyarkən işlər tərs gedir və polis ağır yaralanır, güllə yeyir. İndi biz hamımız gözləyirik ki, qəddar, manipulyator, heç kimə aid olmayan Carmen təbii olaraq pulu götürüb qaçacaq. Çünki məntiq bunu tələb edir axı. Bəli, məntiq bunu tələb edir. Amma gözlənilmədən o polisi tərk etmir. Onu təhlükəsiz bir yerə aparır, gizlədir. Bir ay ərzində onun qanlı mələflərini dəyişir, iylənmiş, çürüməyə başlayan bədənini təmizləyir, Bismillah deyərək tatar və ərəb motivləri ilə dua edir, üşüyəndə yanına uzanıb bədəni ilə onu isidir və adamı sanki yenidən həyata qaytarır. Düzdür. Bura qədər dinləyəndə adamda bir sual yaranır axı. Bir dəqiqə, niyə? Bu qadın amansızdır, cinayətkardır. Öz mənfəəti üçün hamını istifadə edir. Bəs niyə öz həyatını və azadlığını belə riskə ataraq bu qədər dərin bir fədakarlıqla onu xilas edir? Axı o sadəcə qaça bilərdi. Niyə qaçıb getmir? Baxın, bu məqam mənbənin ən güclü, ən incə fəlsəfi təbəqəsidir. Bu, bizə göstərir ki, Carmen sadəcə şablon, bayağı bir pis qadın xarakteri deyil. Burada söhbət borc fəlsəfəsindən gedir. Cinayət aləmində, cəmiyyətdən, qaydalardan kənarda yaşayan insanların çox vaxt qanunlara tabe olan vətəndaşlardan daha sərt və qəti daxili kodeksləri olur. Öz yazılmamış qanunları var yəni. Bəli. Əvvəlki dialoqlarda Carmen dəfələrlə vurğulayır ki, borcuları qaytarmaq lazımdır. O, bizim anladığımız mənada xeyirxah və ya mərhəmətli biri deyil. Onun məntiqi bir növ mühasibatlıqdır, əxlaqi bir tranzaksiyadır. Polis onun üçün nə etmişdi? O hər şeyini qurban vermişdi. Aha. O, öz qüsursuz həyatını, karyerasını, azadlığını və şərəfini qurban verərək Carmen'i həbsxanadan qurtarmışdı. Carmen isə bunu heç vaxt unutmur. Polis yaralandıqda Carmen onu orada qoyub qaçsaydı, bu mənəvi borc ömürlük onun boynunda, vicdanında asılı qalacaqdı. Aha. O isə kimsəyə, xüsusən də keçmiş bir polisə borclu yaşamaq istəmir. Carmen'in onu o qanlı mələfələrin içində sağaltması heç də bir sevgi aktı deyil. Bu, konkret bir hesablaşmadır. Sizin bu təhliliniz mənzərəni tamamilə dəyişir əslində. Deməli, polis elə bilir ki, qadının ona qulluq etməsi sevgidəndir, amma qadın sadəcə borcunu ödəyir. Bu, sırf mənəvi bir alış-verişdir. Və o, adamı sağaltdığı an əslində emosional olaraq bütün bağları qoparır. Borc sıfırlanır və o tamamilə azaddır. Vay, dəhşətli dərəcədə soyuqqanlı bir məntiqdir. Məhz, belədir. Və ən böyük faciə bilirsiniz nədir? Polis borcun ödəndiyini və hər şeyin bitdiyini ümumiyyətlə anlaya bilmir. O hələ də elə bilir ki, onlar bir ailədir, bir yerdədirlər.
Reallıq və illüziyanın ən sərt, ən amansız toqquşması da məhz adam sağaldıqdan sonra baş verir onsuz da. Carmen artıq o qondarma ailəni tərk edir. O, özünə tamamilə fərqli bir partnyor tapır. Gənc bir motosiklet yarışçısı. Motosikleti saatda 150 kilometr sürətlə sürməyin ehtirasını, adrenalinini və azadlığı hiss edən gənc enerzaqlı bir oğlan. Carmen'in əsl dünyasına uyğun bir yəni. Bəli. Polis isə onu ehtiyat pullarını saxladıkları o gizli yerdə gözləyir. Carmen ora gələndə polis ona o qədər absurd, reallıqdan o qədər uzaq bir xəyal təklif edir ki, adam təəccüblənir. O deyir ki, gəl hər şeyi ataq, başqa yerə gedək, bir traktor alaq. Baxın, traktor alaq, ocağımız olsun, qışa kələm turşusu qoyaq və televizor qarşısında qoca göyərçinlər kimi oturaq. Traktor və kələm turşusu bu adamın nə qədər korlaşdığını, reallıqdan necə qopduğunu göstərən ən yaxşı detaldır. Gülüncdür, həqiqətən. Təsəvvür edirsiniz, o təbiət qüvvəsi kimi olan bir qadına, xaosun lap özünə, standart bir kəndlisinin xoşbəxtlik xəyalını, o darıxdırıcı rutini təklif edir. Bəli, təsəvvür edin, 150 km/saat sürətlə motosiklet sürən bir qadına traktor və televizor təklif etmək. Bu, qasırğaya gəl pəncərənin kənarında səs salmadan yavaşca əs demək qədər absurd deyilmi? Tamamilə absurddur. Carmen əlbəttə ki, imtina edir. O polisə çox açıq və amansız bir şəkildə bildirir ki, onu heç vaxt sevməyib, onunla o darıxdırıcı həyatda yaşaya bilməz və ən uzağı bircə aydan sonra ona nifrət edib yenə qaçacaq. Və orada Carmen çox simvolik bir cümlə qurur. Deyir, hamı elə bilir ürək soldadır, amma o tam ortadadır. Çox dərin ifadədir. Tərk edildiyini, nəzarəti tam və həmişəlik itirdiyini qəbul edə bilməyən polis isə sadəcə silahını çıxarır və onu öldürür. Həkimlə, yəni stenoqramın danışıldığı şəxslə söhbətinin sonunda isə məsləhət görür ki, ehtiyatlı olsun, çünki belə bir qadın insanın başına səmada uçan və hara, nə vaxt düşəcəyi bilinməyən qəfil bir daş kimi düşə bilər. Baxın, bu səmadakı daş metaforası bizi polisin psixologiyasındakı sonuncu və bəlkə də ən təhlükəli anlayışa gətirib çıxarır. Fatalizm, yəni qədərçilik. Fikir verin, adam məhv etdiyi həyatlara, öldürdüyü Krivoya, vurduğu Carmenə və ən əsası özünün düşdüyü bu rəzil vəziyyətə görə zərrə qədər də peşmanlıq hiss etmir. Heç bir peşmanlıq yoxdur. Xeyr. O, həkimə deyir ki, 80 illik sakit, darıxdırıcı bir ömrü yaşamaqdansa, həyatı cəmi bir il ərzində, son damlasına qədər, bütün ehtirası ilə, necə deyərlər, qalıqsız yaşamaq üstün tutur. Özünə bəraət qazandırır yəni. Tam olaraq. O, bu dağıntıya görə öz məsuliyyətini, etdiyi yanlış seçimləri qətiyyən qəbul etmir. O, hər şeyi qaçılmaz taledə, alın yazısında görür. Sanki Carmen səmada uçan bir daş idi və təsadüfən gəlib onun başına düşdü. Bu fatalizm onun son öz müdafiə mexanizmidir. O, mən iradəsiz idim, mən prinsiplərimi satdım demək əvəzinə bu mənim alın yazım idi deyir. Bu inancı onu sadəcə olaraq öz vicdan azabından xilas edir. Dəhşətli dərəcədə rahat bir bəhanədir. Öz günahını, öz zəifliyini kainatın taleyin boynuna atmaq. Baxın, bu hekayə bizə qurduğumuz qaydaların, o sərt intizamın və hər şeyi nəzarətdə saxlamaq illüziyasının əsl xaos qarşısında nə qədər aciz ola biləcəyini göstərdi. Bir insanın cəmiyyət qarşısındakı düzgünlüyü, geyindiyi o təmiz forma, asdığı paqonlar, onu daxilində gizlənən və bəlkə də heç özünün belə tanımadığı o qaranlıqdan qoruya bilmir. İndi isə mən istəyirəm ki, siz bunu öz həyatınıza köçürəsiniz. Gündəlik rutininizə baxın. Nəyi mütləq şəkildə nəzarətdə saxladığınızı düşünürsünüz. Və həmin o kiçik, cüzi güzəştlərin, misal üçün, yağışda islanmış birinə anlıq acımaq, kiçik bir qaydanı tapdalamaq kimi qərarların həyatınızda hansı qapıları aça biləcəyini, hansı domino effektin yaradacağını heç hesablamısınızmı? Biz həmişə qaydaların bizi qoruduğunu düşünürük axı. Amma bəzən o qaydalar sadəcə bizim öz zəifliyimizi, öz qorxularımızı gizlətdiyimiz böyük bir divardır. Və o divar bircə yerdən azacıq çatlayanda arxasında gizlənən hər şey sel kimi üzə çıxır. Tamamilə doğrudur. Və sonda mən sizi biraz fərqli, bəlkə də qıcıqlandırıcı bir sualla baş-başa buraxmaq istəyirəm. Mənbədə biz polisin həyatının tamamilə məhv olduğunu, şərəfini itirdiyini, əllərinin qana bulandığını gördük.
Amma gəlin bir anlıq fərqli ssenarini təsəvvür edək. Aha, necə bir ssenari? Əgər o Karmellə o tütün fabrikində heç vaxt qarşılaşmasaydı, əgər o serjant paqonlarını taxıb, təqaüdə qədər sakit, qaydalara tabe, mütləq intizamlı, amma tamamilə ehtirassız, içində bir qığılcım belə olmayan, darıxdırıcı bir həyat yaşasaydı, o həyat doğrudanmı tam mənası ilə yaşanmış hesab olunardı? Çox çətin sualdır. Bəli. Təhlükəsizlik və nizam içində, amma səssizcə, darıxaraq yavaş-yavaş ölmək, yoxsa ehtirasın qasırğası içində bütün bədəni ilə yaşayıb, hər şeyi hiss edib, bir anda yanıb kül olma. Hansısa əslində daha böyük faciədir. Sizin o güvəndiyiniz nizamınız bəlkə də sadəcə qapınızı döyəcək o xaosu gözləyir. Bu barədə mütləq düşünün. Bugünlük dərin təhlilimiz bu qədər. Öz qaydalarınıza və onların əslində nə qədər dözümlü olduğuna diqqət edin.